Piyada yolla İrandan gələn Azərbaycan vətəndaşı Astara gömrük postunda saxlanılıb və üzərində şəxsi yoxlama aparılıb. Daxili işlər orqanlarının rentgen müayinəsi zamanı düz bağırsağında şəxsin şübhəli cizgilər müşahidə edilib. Daxili orqanından 3 ədəd bükümdə, birində 1,69 qram olan heroin, digər bükümdə 9,19 qram metamfetamin, sonuncu bükümdə isə 4 ədəd metadon həbi aşkar edilib. Bilasuvar gömrük postunda Azərbaycana gələn İran vətəndaşı saxlanılıb. Şifahi sorğu sual zamanı həmin şəxs üzərində gömrük nəzarətindən gizlədilən və ya mütləq bəyan edilməli hər hansı bir predmetin, narkotik vasitə və ya psixotrop maddələrin olmadığını bildirib. Lakin yoxlama zamanı davranışları ilə gömrükçülər lərdə şübhə yaratdığından Bilasuvar rayon mərkəzi xəstəxanasında daxili orqanları müayinə edilib. Düz bağırsağından 149 qram metamfetamin, təqribən 1 qram heroin aşkar edilib. Rusiya istiqamətindən Xanoba gömrük postunun gömrük nəzarəti xəttinə daxil olan Azərbaycan vətəndaşının idarə etdiyi Mercedes markalı avtomobilə baxış zamanı maşından 16 qutuda 159 ədəd mobil telefona məxsus ekran aşkar olunub.